Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pultu arxasında Minaxanım Mamayeva. Cari il gedişində Dağıstanda istirahət etmək iqtidarında olan turistlərin sayı artıb. Ələl-xüsus Dərbəndin 2000 illiyinin bayram edilməsi ilə bağlı tədbirlərdə müxtəlif ölkələrdən çox sayda turist iştirak etmişdir. Yeni turist marşrutlarının təşkili, fəaliyyətdə olan marşrutların təkmilləşdirilməsi Dağıstana çox sayda turist axınına dəstək olub. Fərdi investorlar da 15 mehmanxana və turist bazaları inşa etmişlər. Tanınmış iş adamı Ziyavəddin Məhəmmədovun Matlas layihəsinə böyük ümid var. Hunzax rayonunda inşa ediləcək müvafiq kompleksə 4 milyard rubl vəsait yeridilib. Qeyd etmək yerinə düşər ki, son illər Respublikanın məhz dağlıq zonası ilə maraqlananların sayı artır. Respublika İnşaat, Memarlıq və Mənzil Kommunal Təsərrüfatı Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən təmizləyici kanalizasiya qurğuları eyni zamanda Dağıstanın 6 şəhərində inşa edilir. Müvafiq işlər Dağıstan Respublikasının 2015-2025-ci illərə sosial-iqtisadi inkişafı proqramı çərçivəsində tətbiq olunur. Qurğular Dərbənd, İzbirbaş, Dagistanski Agni, Buynaks, Kizlər və Xasavyur şəhərlərində tikilməkdədir. Onların ümumi gücü sutka ərzində 174 min kubmetr təşkil edəcək. Bundan əlavə, Mahaçqalanın və Kaspiskın təmizləyici kanalizasiya qurğularının rekonstruksiyası da başa çatır və onların gücü sutka ərzində 122 min kubmetrdən 350 min kubmetrədək artırılıb. Cənub Hərbi Dairənin mətbuat xidmətindən daxil olmuş məlumata əsasən, Xəzər donanmasının dəniz piyadası Dağıstanın Adanaq poligonunda hərbi təlim keçir. Hərbçilər müəyyən edilmiş rayonda yerləşərək batareyaları hücum mövqeyinə çıxarmışlar. Donanmanın Həştərxan vilayətinin artilleriya qumları ərazisindəki atəş mövqeylərində də təlim aparılır. Döyüşçülər kəşfiyyatın əldə etdiyi məlumata əsasən hədəfləri müəyyənləşdirir, artilleriya silahın açıq atəşə hazırlığı üzrə bacarıqlarını təkmilləşdirirlər. Təlimdə Xəzər donanmasının dəniz piyadasının bir sıra batalyonlarının özü yeriyən artilleriya batareyalar da iştirak edir. Suriyanın Hələb şəhəri tamamilə yaraqlı quldurlardan azad olunub. Terrorçuların bu şəhərdə axırıncı sığınacağı Firdos məhəlləsi idi. Bu məhəllədə azad olunduqdan sonra minlərlə sakin küçələrə çıxaraq bayram edir. Suriya Prezidenti və Suriya Ərəb Respublikası Ali Baş Komandanı Bəşşar Əsəd komandirləri şəxsən təbrik edib. Hələbin tamamilə azad olunması barədə xəbər yayılan kimi Qərbin, Amerika Birləşmiş Ştatlarının, Britaniya və digər ölkələrin kütləvi informasiya vasitələri Suriya ordusunun vəhşilikləri barədə məlumatları yayırlar. Qeyd etmək istərdi ki, Birləşmiş Millətlər Təşkilatının baş katibi Ban Ki-moon da Suriya ordusunun Hələb şəhərində qəddarlığı ilə bağlı narahatlığını bir neçə gün öncə açıqlamışdır. Qəribədir ki, Hələb tam terrorçu nəzarətində olduğu müddətdə Ban Ki-moon bir dəfə də olsun özünün bu əlaqəli narahatlığı ilə bölüşməmişdi. Mono şəhərlərin inkişaf fondu 2,4 milyard rubl investisiya vəsaitini Kaspisk şəhərinə cəlb etməyi planlaşdırır. Müvafiq vəsaitin 650 milyonu şəhərin qaz, su təchizatı, kanalizasiya, elektrik xətlərinin bərpasına, yeni yolların inşasına yönəldiləcək. Əsas diqqət isə Kaspiskin tikinti materialları layihəsinə istiqamətlənəcək. Qeyd edilən vəsaitin 1,8 milyardı məhz zavodun modernizasiyasına sərf ediləcək. Burada 280 iş yeri açılacaq, yerdə qalan investisiya vəsaitini isə oxşar sahələrə yönəltməyi planlaşdırılır. Bütövlükdə 850 yeni iş yeri təmin olunacaq. Kaspiskin kompleks inkişafı və buraya investisiyaların cəlbi istiqamətli işlər davam etdirilir. Burada kiçik və orta sahibkarlığın inkişafı üçün əlverişli şəraitin təmininə diqqət gücləndiriləcək. Müzik
Cənub Ərazi Dairəsində tədrisin inkişafı üzrə Dağıstan İnstitutunun ilk koordinasiya tədris mərkəzi Dərbənd şəhərində işə salınıb. Mərkəz Respublika 1 nömrəli pedagoji peşə kollecinin bazasında fəaliyyətə başlayıb. Ümumiyyətlə, Dağıstanda 3 müvafiq mərkəzin fəaliyyəti planlaşdırılır. Respublikanın dağlıq ərazisində bu mərkəz, Buynaksqda Rəsul Həmzətov adına pedagoji kollec, Şimal Ərazi Dairədə isə Kizlər şəhərindəki pedagoji peşə kolleci bazasında işə başlayacaq. Müvafiq tədris mərkəzləri Respublika rəhbəri Ramazan Abdullatipovun təşəbbüsü ilə təşkil olunur. Respublikanın təhsil və elm naziri Şahabbas Şahovun fikrincə, bu mərkəzlər tədris prosesinin bütün iştirakçıları üçün eyni təlim və inkişaf imkanları nəzərdə tutur. Mərkəzlərdə orta təhsil müəssisələrinin məzunları üçün də vahid dövlət imtahanları üzrə məşvərət məntəqələr təşkil olunacaq. Başlıca məqsəd isə ümumi, əlavə və peşə təhsilinin keyfiyyətini artırmaq, müəllimlərin əlavə peşə tədrisini təmin etməkdir. Siz son xəbərlərə qulaq asın.